Can yakan gözlerini bak. Gözlər gülür. Ətir saçır yanağı. Sanki güllə cəng eləyir dodağı. Gül olub yeşərmi. Əlləri ilə hasarlayıb buxağı. Bu gözəldə işvəyə bax, naza bax. Gül olub yeşərmi. Nə sirdisə hamı ona heyrandı. Ayağını bastığı yer seyrandı. Ürkək baxır, elə bir ki, ceyrandı. Gülüşündən ilham almış, saza bax. Öz adından alıb ədəb ərkanı, əxlaqında yox eybi nöqsanı. Nur ələnir, işıqlanır hər yanı. Ayağında fəxr eyləyən toza bax. Fatimədir xanımların xanımı. Qoy qəmzəsi, nazı alsın canımı. Bacım desin, halal edim qanımı. Oğul istər bu sevgini, yaza bax. Oğul istər bu sevgini yaza.